Vətən müharibəsində 2855 nəfər şəhid olub. Müdafiə Nazirliyi şəhid olan hərbi qulluqçuların siyahısını yeniləyib. Siyahıda silahlı qüvvələrin vətən müharibəsində şəhid olan hərbi qulluqçularından yanvarın 18-nə dək dəfn edilən 2855 nəfərin, eləcə də itkin düşmüş hesab olunan 50 nəfərin fotoşəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumatlar təqdim olunub. Nazirlikdən verilən məlumata görə itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və identifikasiyası üzrə işlər davam etdirilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.